Azərbaycan Ermənistanla dövlət sərhədinin delimitasiyası üzrə katiblik yaradıb. Bu barədə Nazirlər Kabinetindən məlumat verilib. Belə ki, baş nazir Əli Əsədov Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında dövlət sərhədinin delimitasiyası üzrə yaradılmış Dövlət Komissiyasının fəaliyyətinin təmin edilməsi ilə bağlı tədbirlər barədə qərar imzalayıb. Qərara əsasən, Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında dövlət sərhədinin delimitasiyası üzrə Dövlət Komissiyasının cari fəaliyyətinin təşkili məqsədi ilə Komissiyanın katibliyinin yaradılması, fəaliyyət istiqamətləri və təşkili müəyyən edilib. Azərbaycan ilə Ermənistan arasında dövlət sərhədinin delimitasiyası üzrə yaradılmış Dövlət Komissiyasının katibliyi Nazirlər Kabinetinin aparatında şöbə hüquququnda və 5 ştat vahidindən ibarət olmaqla təşkil edilib. Katibliy Komissiyanın ekspert qrupunun və işçi qrupunun fəaliyyət planını, komissiyanın ekspert qrupunun və işçi qrupunun iclaslarında baxılacaq məsələlərin layihələrini, həmçinin hüquqi aktların layihələrini ekspert qrupunu və ya işçi qrupunun üzvlərinin iştiraki ilə hazırlayır və müzakirəsini təşkil edir. Komissiyanın səlahiyyətlərinə aid məsələləri baxılmaq üçün komissiyanın ekspert qrupunun və ya işçi qrupunun iclaslarına çıxarır. Aidiyyəti dövlət orqanlarının mülkiyyət və təşk dilati hüquqi formasından asılı olmayaraq müəssisə və təşkilatlardan iclaslarda baxılan məsələlərlə bağlı məlumat, rəy və təkliflər alır. Komissiyanın ekspert qrupunun və işçi qrupunun fəaliyyətini təşkil və koordinasiya edir, komissiyanın kargüzarluq işlərini aparır, iclasların protokollarını tərtib edir və iclasların yekun sənədlərinin layihələrini komissiyanın sədrinə təqdim edir. Komissiyanın qəbul etdiyi qərarların həyata keçirilməsi ilə əlaqədar zəruri tədbirlər görür. Komissiya tərəfindən həyata keçirilməli olan tədbirlərin monitorinqlərini aparır, nəticələri barədə adi ətri üzrə təqdim edilməsi üçün hesabatlar razılıq. Komissiyanın iclaslarında baxılan məsələlər və qəbul edilən qərarlar barədə məlumatların komissiyanın sədrinin razılığı ilə kütləvi informasiya vasitələrində yayılmasını təmin edir. Komissiyanın fəaliyyətinin həyata keçirilməsi ilə bağlı digər işləri həyata keçirir.